Rahip adı Şirinov. Gözəl Azərbaycanı bu qələbə münasibətilə təbrik edirəm, ürəkdən təbrik edirəm. Və gözəl Şəkimizə buradan salam göndərirəm. Doğma kəndimiz Qudla kəndinə. Orada döyüşdə yaralanan dostlarımız var, onlara da şəfa diləyirəm. Və mənə böyük dəstək olan Zərdaflardan dəstək gözləyirəm. Çox sağ olsunlar və gözəl bir mahnı gəlir sizlərin şərəfinə. Vətən sənin torpağının qüdrətinə qurban olum. Vətən sənin torpağının qüdrətinə qurban olum. Çoroğlumun Babəkimin qeyrətinə qurban olum. Nurlu yolu haqqın yolu. Nurlu yolu, haqqın yolu, bir sahipsiz çayın yolu. Dünya yolu, tarif dolu, sərbəndən qurban olmay da, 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 ayamın eyni. Azərbaycan!